Aziz hərbçilər, mən bir daha bu hərbi hissənin açılması münasibətilə sizi ürəkdən təbrik edirəm. Azərbaycan ordusuna yeni uğurlar arzulayıram. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Azərbaycan Respublikası Prezidentinin komando briqadasına döyüş bayrağının verilməsi haqqında təqdimatı. Əskəri şərəf, şücaət və şöhrət rəmzi kimi hərbi hissənin hər bir hərbi qulluqçusuna vətənə sədaqətlə xidmət etmək, öz qanını və canını belə əsirgəmədən onu mərdlik və bacarıqla müdafiə etmək, qoşunlara həvalə olunmuş xidməti döyüş tapşırıqlarını əzmlə yerinə yetirmək, doğma torpağın hər qarışını düşməndən qorumaq borcunu xatırlatmaq üçün təqdim olunur. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı, Bakı şəhəri, 1 oktyabr 2021-ci il. Cənab Azərbaycan Respublikasının Prezidenti, Komando Briqadasının Komandiri, Polkovnik Sanayev, döyüş bayrağı almaq üçün gəldi. Cənab Azərbaycan Respublikasının Prezidenti, and içirəm ki, bu müqəddəs keşikdə bir anda olsun ondan gözümü ayırmayacağım. Və babamızın qanı vasıtı ucalan bu şanlı döyüş bayrağını öz canımdan nəzir bilib daim yüksəkliklərdə tutacağım. Ulu Öndər Heydər Əliyevin ruhunu yaşadan bu şanlı döyüş bayrağını məndən sonra sağ qala təhvil vermədən ölmək mənə haram olsun. İçdiyim bu anda sadiq qalacağımı və ehtiramı bildirmək üçün bayrağımı öpür və təhvil alıram. Komando andı. Korkun edebilmelik. Biz dağlar askeri. Yuva ettik gölleri. Başlandıran yerleri. Engelinde taşarız. Kucakarlı dağları. Ellerimiz alırız. Abi kara bulutlara. Ben. Azerbaycan komandosuyum. Komando brigadasının şəxsiyyəti, komandanlığı qəbul etdi. Brigada komandiri, polkovnik Əlişan Səmədov.